Sis xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Rusiya Amerika və Qərb ilə tələ yüklü savaş vəziyyətində zəifləməkdə davam edir. Üstəlik Kremlin müttəfiq problemi də olmamış deyil. Həralda Rusiya böyük ümidlər bəslədiyi heç bir dövlətdən gözlədiyi dəstəyi ala bilmədi və nəticədə Kremlin Rusiya qarşı qəlb düşərcəsi qarşısında böyüklükdə tək başına qaldı. Məsələ ondadı ki, Kreml ilk növbədə Rusiyanın yanında Çinin dəstəyini və Qərbə qarşı ortaq mübarizə potensialını görmək istəyirdi. Ancaq rəsmi Pekin hər kəsin öz savaşı var prinsipindən uzaqlaşmağa həvəs göstərmədi. Ukrayna savaşına da məs Rusiyanın problemi olaraq qəbul elədi. Yəni, rəsmi Pekin Çini Rusiyanın düşdüyü savaş bataqlığından yayındırmağa üstünlük verdi. Amerika və Qərb ilə açıq düşmənçiliyi vəziyyətindəki Çinin bu davranışından sonra Kremlin Amerika və Qərb ilə ziddiyyətləri olan digər dövlətlərdən real hərbi dəstək gözləməsi sadə ləvdlükdən başqa bir şey olmaz idi. Üstəlik, Çin və Qərb ilə ziddiyyətləri olan digər ölkələrin Rusiyanın hərbi müttəfiqliyi barədə rəsmi anlaşması da mövcud değildi. Ancaq Kremlin patronajlığı altında Kolektiv tərəliyyəsi müqabiləsi təşkilatı adlı hərbi-siyasi alyansın mövcudluğu ilk baxışdan Rusiyanın Amerika və Qərb qarşısında hər halda təkbaşına olmadığı barədə də təsəvvürlər yaradır. Halbuki bu təsəvvürlər yalnız ilk baxışda Rusiya üçün önəmli görünür. Əsl reallıqda isə Rusiyanın hərbi-siyasi müttəfiqlik sahəsində şansının tutmadığı inkar edilməz reallıqdır. Birincisi, QTMTO öz hərbi-siyasi potensialı baxımından heç bir real əks-təsir qarşılığı olmayan bir qurumdur. Əslində QTMTO elə yalnız Rusiyanın hərbi-siyasi potensialından ibarət alyansdır. Rusiyanı bir kənara çıxartdıqda QTMT hərbi faktor olmaq şansını belə itirmiş olur və bu reallığı Kremldə hamıdan yaxşı bilirlər. İkincisi, QTMT-nin üzvləri belə Belarus istisna olmaqla Rusiyanı Ukrayna savaşında dəstəkləmir. Bu hərbi-siyasi alyansın bəzi təmsilçiləri hətta Rusiyanın maraqlarına zidd şəkildə Ukraynanın ərazi bütövlüyünü dəstəklədiklərini etiraf edirlər. Bu məsələdə yalnız Ermənistan susur. Belarusun açıq dəstəyi isə Kremlə demək olar ki, heç nə qazandırmır. Nəhayət Ermənistan həm də KMT daxilində zəif bənd rolunu da oynayır. Rəsmiləvan bu hərbi-siyasi alyansdan yalnız Ermənistanın təhlükəsizliyinə real təminat umur. Əvəzindəsə KMT üzvlərinə heç nə təklif etmir. Yəni Rəsmiləvanın təsəvvürlərində KMT sadəcə Ermənistanın maraqları uğrunda vuruşmağa borclu olan qurumdan başqa bir şey deyil və getmədi. Ermənistanı qorumursa, deməli bu qurum rəsmi olaraq ona faydalı deyil. Məlumdur ki, Hazada KDT-yə üzrə heç bir hərbi öhdəliyini icra eləməmiş Ermənistan bu qrumu hədəfə çıxaran yeganə üzv ölkədir. Rəsmiravan öz bəyanatları və davranışları ilə həm KDT-nin, həm də Rusiyanın beynəlxalq imicini korlamaqda davam edir və Ermənistanın bu xəyanət məzmunu daşıyan davranışlarında Amerika və Qərb in sifarişlərinin xüsusi rolunun olduğu da qəti şübhə doğurmur. Nə qədər qəribədə olsa, Rəsmiravan KDT-yə və Rusiyaya xəyanətini əsasən qarşı tərəf susulmaqla argumentləşdirməyə çalışır. Məsələn, Paşinyan hakimiyyətinin icad elədiyi Ermənistan KDTM-ni deyil, məhz KDTM Ermənistanı tərk eləmək kursu tutub. Tezisi Rusiya siyasi dairələrində hələ də anlaşılmaz söz oyunu kimi qəbul olunur. Baş nazir Nikol Paşinyanın hətta KDTM-dən şikayətlənmək, bu qurumu qınamaq üçün xüsusi arqumentləri də var. O hesab elir ki, KDTM Ermənistanın təhlükəsizliyi üçün olduqca vacib mexanizm hesab edilirdi. Ancaq bu qurum öz hərbi öhdəliklərini icra əliyə bilmədiyindən Ermənistan real hərbi təhlükə qarşısında təkbaşına qalıb və bu həm də KTT-nin nüfuzuna da zərbə vurur. Ancaq Erməni baş nazir Avropaya sərfi etdikdə yalnız KTT-dən deyil, elə Rusiyadan da şikayətlənmək üçün səbəblər tapmaqda çətinlik çəkmir. Halbuki azədə Ermənistan adlı qondarma bir dövlət mövcuddusa, buna görə rəsmiravan yalnız Rusiyaya minnətdar olmağa borcludur. Əgər Rusiyanın himayəsi olmasaydı, Ermənistan dövlətçiliyi Erməni xəyallarından başqa bir şey olmazdı. Yeah. <laughs> Ancaq Rəşmirovanın Rusiyanın Ermənistanla müttəfiq dövlət olmasından narazıdır. Baş nazir Nikol Paşinyan qərbi mətbuatına bildirib ki, Ermənistanın Rusiyanın hərbi müttəfiq olması barədə təsəvvürlər tamamilə yanlışdır. Halbuki Erməni baş nazir Ermənistanın Rusiyanın həm iki tərəfli, həm də təşkilat daxilində çoxtərəfli müttəfiqliy müqaviləsinin mövcudluğunu nədənsə unudur. Ona görə də Erməni baş nazir bu reallığı istəmədiyi halda xatırlamaq məcburiyyətində qaldıqdasa, nə qədər gülünc vəziyyətə düşdüyünü də anlayır. Nəticədə təz tələsi vəziyyətdən çıxmaq üçün hər hansı yeni arqument uydurmağa çalışır. Nəticədə Erməni baş nazirin dilindən dərhal, məsələn, Ukrayna savaşında Ermənistan Rusiyanın müttəfiqi deyil iddiası çıxır. Əlbəttə ki, bu iddianı bir Erməni siyasətçinin səsləndirməsi qətiyyən təəccüblü deyil, çünki Erməni düşüncə tərzi yalnız öz anlayışlarının reallığı əks etdirməsi ilə bağlı absurd əminlik üzərində indeksləşib. Ancaq hüquqi reallıq tamamilə fərqli anlayışlardan ibarətdir. Məsələn, Əgər hər hansı iki dövlət arasında hərbi müttəfiqlik barədə müqavilə imzalanıbsa, deməli həmin sənəddə istisnalar ola bilməz. Əgər Rusiya və Ermənistan müttəfiqdirlərsə, bu birmənalı şəkildə Ukrayna savaşında da rəsmi Ivanın mövqeyini əvvəlcədən müəyyən eləyir. Yəni müttəfiqlik müqaviləsi ilə rəsmi Ivan Kremlin tələb edəcəyi təqdirdə Ukrayna savaşında Rusiyaya hərbi dəstək vermək öhdəliyi daşıyır və onu icra etməyə borcludur. Əks halda, yəni Erməni baş nazir kimi istisnalar icad eləməyəcək göstərildikdə müttəfiqliy müqaviləsinin hüquqi qüvvəsi şübhə doğurmuş olur. Təbii ki, bu baxımdan Baş nazir Nikol Paşinyanın açıqlamasına Kremldən verilən reaksiyanın məzmunu qətiyən gözlənilməz deyil. Belə ki, Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Erməni baş nazirin Ukrayna savaşında Rusiyanın müttəfiiqi deyil yəcili açıqlamasını mühüm bəyanat hesab etdiklərini vurğulayıb. Peskov bildirib ki, Rusiya bunu mütləq nəzərə alacaq və müttəfiqliy münasibətlərini inkişaf etdirməyə davam edəcək. Təbii ki, Kremlin bu reaksiyasına müxtəlif məzmunda yazmaq mümkündür. Ancaq ilk növbədə Kremlin Ermənistana üstdördlü təhdid mesajı diqqəti çəkir. Yəni Rusiya yaxın gələcəkdə Ermənistana Ukrayna savaşı ilə bağlı mövqeyini xatırlada biləcəyinə eyham vurur. Müddəbirliyin münasibətlərinin inkişafı ilə bağlı deyənlərsə, indi Paşinyan hakimiyyəti tərəfindən daha ciddi təhlil olunmalıdır. Çünki öhdəlikləri icra olunmayan müttəfiqliyin inkişafının qabardılması qətiyyən boşuna deyil. Böyük ehtimalla Kreml ilk imçanda rəsmi İravana həmin öhdəlikləri icra etməsi üçün təzyiq göstərməyə çalışacaq. Rəsmi İravana Ermənistanın Rusiyadan uzaqlaşıb Qərbə yaxınlaşmasının yolu verilməz olduğu anladılacaq. Ermənistan Rusiyanın müttəfiqi, daha dəqiq desək, forpostu kimi qalmağa məcbur olunacaq. Və buna nail olmaq üçün Rusiyanın kifayət qədər ciddi təsir mexanizmlərinin olduğu da qətiyən şübhə doğurmur. Belə anlaşılır ki, Erməni baş nazirinin son açıqlaması ilə Ermənistana elə bir fayda qazandırmasa da, daha çox Rusiyanı qızıqlandırmağı bacarıb. Bu baxımdan Erməni baş nazirin belə bir qorxunç səhvə yol verməsi indiki halda Ermənistan üçün ən təhlükəli reallıq təcridi bağışdır. Çünki Rusiya Ukrayna radiasında Amerika və Qərb ilə savaşda aciz duruma düşmüş olsa belə, Ermənistanı ən sər şəkildə cəzalandırmaq imkanlarına sahibdir və Kremlin Ukrayna müharibəsində Qərbdən aldığı sarsıdıcı zərbələrin intiqamını Ermənistandan almaq niyyətində düşə biləcək də qətiyən istisna deyil. Videomu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videolarımızın davamı üçün səhifəmizə abunə olun və bildiriş düyməsini aktiv edin. Növbəti dəfə daha aktual ölkə və dünya xəbərləri ilə yenidən görüşmək ümidi ilə hələlik. Xəbərləri 100% təbii, doğma çay, Azərçay təqdim etdi.